Beynəlxalq ordu oyunları 2019 çərçivəsində Bakıda keçirilən Dəniz Kuboku 2019 beynəlxalq yarışlarının başa çatması ilə əlaqədar avqustun 15-də mətbuat konfransı təşkil olunub. Mətbuat konfransında müsabiqənin yüksək səviyyədə təşkili və keçirilməsi üçün yaradılan şərait, texniki dəstək qruplarının fəaliyyəti, hakimlər kollegiyasının işi və müsabiqənin mərhələ və epizodlarının yerinə yetirilməsi üzrə iştirakçı ölkələrin komandalarının göstəriciləri barədə ətraflı məlumat verilib. Azərbaycan nümayəndə heyətinin rəhbəri 1-ci dərəcəli kapitan Süphan Bəkirov bildirib ki, Bakıda keçirilən Dəniz Kuboku 2019 beynəlxalq müsabiqəsi də yüksək səviyyədə keçirilib. Süphan Bəkirov deyib ki, Dəniz Kuboku 2019 yarışı zamanı hərbi dənizçilər artilleriya atışlarının yerinə yetirilməsi, gəminin dayanıqlığı uğrunda mübarizə və xilas etmə hazırlığı və dəniz hazırlığı üzrə mərhələlərdə güclərini sınayaraq ən yaxşı heyətləri müəyyənləşdiriblər. Qərara əsasən Azərbaycan komandası 212 balla 1-ci, Rusiya 186 balla 2-ci, Qazaxıstan 142 balla 3-cü, İran 136 balla 4-cü yeri tutub. Rusiya nümayəndə heyətinin rəhbəri 1-ci dərəcəli kapitan Sergey Yekimov, Qazaxıstan nümayəndə heyətinin rəhbəri 1-ci dərəcəli kapitan Kanat Niyazbekov, İran nümayəndə heyətinin rəhbəri 1-ci dərəcəli kapitan Hüseyn Həsəni yarışların keçirilməsi üçün yaradılan yüksək şəraitə görə təşəkkürlərini bildiriblər. Sonra mətbuat nümayəndələrinin sualları ətraflı cavablandırılıb. Sevda Cəfərova, Məhərrəm Əlioğlu, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.